Salam 1 2 3 4 salam. Başlayalım. Mən xahiş elədim. Yoxsa belə hiç çəkəndə ölpürsün, yalvar yaxar bir tər çəkdir. Bismillahirrahmanirrahim. Hazreti Ali Aleyhisselam'ın ümumiyyətlə adı Azerbaycan xalqı üçün doğma bir addı. Tarixən Azerbaycan tarixi boyunca Hazreti Ali Aleyhisselam Azerbaycan xalqının inanc yeri olub. Azerbaycan xalqı məzhəbindən asılı olmayaraq Ali Aleyhisselama xüsusi məhəbbət bəsləyib. Azerbaycanda Əhl-i Beyt və xüsusilə Hazreti Ali Aleyhisselam xalqın birlik, vəhdət rəmzi olub, birlik amili olub. Əli Aleyhisselamın adı bölücülüyə yox, vəhdətə, birliyə, xalqın səfərbər olmasına xidmət edib. Əli Aleyhisselam müsəlmanlar üçün əziz şəxsiyyətdir, amma azərbaycanlıların qəlbində xüsusi yerə sahibdir. Həzrəti Əli Aleyhisselama sevgi, onun övladlarına sevgi də özünü ifadə edir. Hər hansı bir insan Əli Aleyhisselama bağlıdırsa, onun məzarını Azərbaycan xalqı ziyarətgaha çevirib və xalqın and yerinə çevrilib həmin o insanların məzarı, ziyarətgahları. Mənim şəxsən özümün də taleyində Əli Aleyhisselamın rolu çox olub. Dinə gəldiyim ilk günlərdə din mövzusunda eşitdiyim ilk söhbət Həzrəti Əli Aleyhisselam haqqında olub və indiyə qədər o söhbətin təsirindən çıxa bilmirəm. Yəni, mənim taleyimdə, dini dəyərlərə üz tutmağımda Əli Aleyhisselamın rolu çox olub. Onun haqqında ilk dəfə də eşidirdim, amma sanki ən doğma bir insan haqqında eşidirəm və o mənim üçün çox doğma idi. Çünki Əli Aleyhisselamın sevgisi insanın fitrətində yer alır. İnsan özündən xəbərsiz olaraq onu sevərək dünyaya gəlir. Əli Aleyhisselamın fəzilətləri haqqında danışmaq olduqca məsuliyyətlidir. Onun barəsində söz o qədər çoxdur ki, insan bilmir hansını dilə gətirsin, desin. Çünki fəziləti saymaqla bitən deyil. Onun barəsində 300-dən çox Quran ayəsi nazil olub onun tərifində. Saysız, hesabsız hədislər var. Onun məhəbbəti imanın meyarı hesab olunur. İnsanın Allaha yaxınlığının meyarı ona olan münasibətidir. O, haqqını haqdan ayıran bir İlahi nurdur. Onun nuru Peyğəmbər nurundan qopub və o dünyaya gəldiydə ilk dəfə dil açır, beşikdə danışır və Peyğəmbərimizin qucağında dil açır. O Kəbədə dünyaya gəlmiş şəxsiyyətdir və məsciddə dünyasını dəyişmiş bir şəxsiyyətdir. Kəbədə doğulması ilə məsciddə qılınc zərbəsi alması arasında mənalı bir ömür yaşayıb. Onun bir zərbəsi insan və cinin ibadətindən üstündür. O ümmətin atalarından biridir. O ümmətin atasıdır və qiyamət günü şəfaət hüququna sahib olan şəxslərdən biridir. O elm dəryasıdır, elm xəzinəsidir. Xristiyan dininə mənsub olan alimlərdən biridir ki, o böyük xətib Əli ibn Əbu Talib bugün Kufə məscidində öz xütbələrini söyləsəydi, görərdi ki, dünyanın bütün dahiləri onun elm çeşməsinin ətrafına toplaşıb. Zaman keçdikcə o nəinki sıradan çıxmır, daha da aktuallaşır. O öz zamanından daha çox indiki zamanda tanınır və zaman keçdikcə Əli Aleyhisselam daha çox tanınacaq. Buna heç bir şübhə yoxdur. Çünki o zaman və məkanın fövqündə olan bir şəxsiyyətdir. Əli haqq elədi, haqq da Əli elədi. Harada Əli varsa, haqq oradadır. Və şükür Allaha ki, Azərbaycan xalqı haqqı məhz Əli Aleyhisselamla əlaqələndirir. Onun şəxsiyyətinə bağlanmaqla haqqa bağlanır. O Peyğəmbərin elm şəhərinin qapısıdır. Və elm sorağına çıxan insanlar mütləq bu qapıdan keçməlidirlər.
hidayət olmaq üçün, ilahi mərifətə sahib olmaq üçün o bir meyyardır. Onu sevənlər də çox olub, ona qarşı olanlar da çox olub. Ümumiyyətlə, üstün şəxsiyyətlər dost və düşmən yaratmaq istedadına sahibdirlər. Əleyhissalam bu baxımdan yeganədir. Həm ona hədsiz bağlı olan insanları formalaşdırır. Əlinin sevgisi tarixdən misilsizdir. Əleyhissalamın sevgisi ilə nə qədər insanlar fədakarlıq edib, şəhadət zirvəsinə ucalıb. Eyni zamanda Əleyhissalam düşmən də yaradıb. Yeganə Allah övliyasıdır ki, onun adıyla, onun adına lənət oxunub tarixin müəyyən dövrlərində. Amma alimlərdən birinin dediyi kimi, o ətir küşəsinə bənzəyir. Sındıqca ətri daha çox yayılır. Onun sevgisi qəlblərdə ilk gündən özünə yer alıb və bu gündə bütün insanlıq sevər, ədalət sevər insanların qəlbində Əleyhissalamın xüsusi yeri var. Əleyhissalamın sevgisi Allahın verdiyi xüsusi bir nemətdir və bu nemətə görə Allaha şükür edirik. Arzu edirik ki, dünyada onu sevdiyimiz kimi qiyamətdə də onun yanında qərar tutaq. Çünki onun yanında olan haqqın yanındadır, Peyğəmbərin yanındadır və dinin, İslamın himayəsindədir.